Gəncədə yol nəqliyyat hadisəsi baş verib. Hadisə Gəncə-Şəmkir yolunun 1 kilometrində qeydə alınıb. Hərəkətdə olan Passat markalı minik maşını ilə yük maşını toqquşub. Qəza zamanı xəsarət alan olmasa da minik maşınına ciddi ziyan dəyib. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Sumqayıt şəhərində hazırlıq kurslarının birində riyaziyyat müəllimi Elşad Qurbanovun şagirdləri məftillə vurması ilə bağlı yayılan görüntülər araşdırılır. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, cari ilin yanvar ayında qeydə alınan fakt üzrə müəllim və şagirdin valideyni Sumqayıt şəhər polis idarəsinə dəvət olunaraq izahatları alınıb. İdarənin təhqiqat şöbəsində təhqiqat araşdırmaları davam etdirilir. Araşdırmanın nəticəsi ilə bağlı qanuna müvafiq tədbirlərin görülməsi təmin olunacaq. Fövqəladə Hallar Nazirliyinə Bakı şəhəri Xəzər rayonu Şüvəlan qəsəbəsində azyaşlının quyuya düşməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, daxil olan məlumatla əlaqədar hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb edilib. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, 2022-ci il təvəllüdlü azyaşlı vətəndaşa məxsus fərdi yaşayış evinin həyətindəki köməkçi tikilidə dərinliyi 2 metr, həcmi 8 kub metr olan yeraltı su anbarına düşüb. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən xüsusi vasitələrlə azyaşlının cəsədi çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırma aparılır.